yakınlarınızın sağlamlığını korumak için karantin rejiminin taleplerine riayet etmeniz, evde kalmanız, ciddi zaruret olmadan dışarıya çıkmamanız tövsiye olunur. Siz sağlamlığınıza ziyandır, evde eyleşmeyiniz lazım. Ne elcək var, ne maska var. Bu vəziyyətdə siz özünüzü, qohumlarınızı təhlükə atırsınız. Ətrafdakı vətəndaşları təhlükə atırsınız. Xahiş edirik, gelin orta zərurət olmadan, keçin əyləşin evinizə. Oturun, karantin vəziyyətini pozmayın. Xahiş edirik, əyləşin evinizdə, xəbərdarlıq edirik sizə. Əks halda zərmə olmasınız. Oldu, oldu. Altıncı haber dağılımımızı bize siz görsem bir sürü fakat otarsın. Oldu. İcazı verilir mi? Evde kalmazı haş edin. Sürün avtomaşın dedar etsin. Özünüz de evde kalın. Haş edin. Evdə qal kampaniyasına qoşulun, xahiş edirəm. Evdə qalın, zərurət yoxsa evdən bayrə çıxmayın. Çalışın, ailənizin yanında qalın. Evdən çölə çıxmayın. Əzizlərinizi qoruyun bir yerdə. Evdə qal kampaniyasına bizə dəstək olun. Bir başa bilin.